ümumiyyətlə, feminizm nədir sualı çox geniş cavab vermək olar. Feminizm qadınların ən bəsit şəkildə və ən sadə şəkildə qadınların hüquqlarının müdafiəsi üçün, müdafiəsinə əsaslanan bir ideologiyadır. Feminizmin tələbləri bərabərlikdir. Feminizm tələbləri mütləq deyil ki, bir adam feminist olması üçün o standart bir qəlibə uymalıdır. Bu dalga bunu deyir, mən də bunu tələb edeyim. Elə deyil. Qadınlar əgər ki, öz hüquqları ilə bağlı hər hansısa bir pozuntu hiss edirlərsə, hər hansısa bir haqqının tapdalanmasını hiss edirlərsə, buna qarşı çıxırlarsa, bu artıq özü bir feministlikdir. Azərbaycanda feministlər var. Feminist təşkilatın yaranması üçün yəqin ki, bir müddət, bir zaman lazımdır. Çünki istənilən bir ideya varsa, istənilən bir birlik varsa, o birlikdə hələ bəlkə boşa düşmə dövrü ola bilir. Həmin o bir növ risk faktorları nəzərə alınır, digər faktorlar nəzərə alınır və bunun üçün də bir zaman tələb olunur. Azərbaycanda feminizmin o daha çox bu yaşanan dövrü yəqin ki, bir neçə ildir. Bu bir neçə ildə yürüşlər, aksiyalar, yazılar, mətnlər bunlar daha çox gedir. Ona görə də daha aktiv fazada görünür. Yəqin ki, növbəti illərdə olacaq. Feminist birlik mütləq deyil ki, bir təşkilat şəklində olsun, mütləq deyil ki, onun bir lideri olsun, mütləq deyil ki, ona kimsə əmir versin, kimsə yönətsin. Feminist birlik, məsələn, biz aksiyalar zamanı görüşlər keçirilir, dialoglar, ünsiyyətlər, ünsiyyətdə oluruq. Yəni, hamının fikri alınır, hamının ideyası dinlənilir, hamının maraqları dinlənilir və ortaq qərar verilməyə çalışır. Məsələn, o plakatların hazırlanması, təbii bəzi plakatlar, yəni birlikdə hazırlanmıyor, amma ümumiyyətlə plakatların hazırlanmasıdır, mahnı sözləridir, şuarlardır. Bunlar adətən birlik şəklində olur. Bunun özü də artıq böyük bir göstərici deməkdir, təşkilatlanma deməkdir, amma rəsmi şəkildə hələ ki, yoxdur. Hər il feminist yürüş keçirməyin məqsədi odur ki, həmin gün qadınların bayramı, qadınlar günü kimi təqdim edilir və biz də hesab edirik ki, bu gündən istifadə edərək qadınların hüquqlarını da çatdıra bilərik, qadınların hüquqlarını da tələb edə bilərik. Bu mövzuda da çox müxtəlif yanaşmalar var. Deyirlər ki, siz qadınlar, sizin yəni, təşkil edənlər, İştirak edənlərin əksəriyyəti azad qadınlardır, siz nə istəyirsiniz, azad olmayan qadınlar hissəsini çıxartmır və s. Və mən hesab edirəm ki, əslində tam azad adamlar etiraz etməlidirlər və digərlərinə dəstək olmalıdırlar. Onlara göstərməlidirlər ki, sən də bu sırada ola bilərsən, sən də haqqını tələb edə bilərsən, biz sənin yanındayıq mesajı verməlidir, verilir. Birləşməyin əsasını təşkil edir ortaq maraqlar, ortaq dəyərlər. Bu ortaq dəyərlər hamısı qadınların birliyi olması, qadınların öz hüquqlarını tələb etməsinə cəsarətləndirməyə əsaslanır. Gələcəkdə qeyri-hökumət təşkilatının və yaxud da birliyin yəni rəsmi şəkildə yaranması üçün bizə hələ bir müddət zaman lazım gəlir. Bu zaman ərzində strateji planlar olmalıdır, hədəflər daha konkret müəyyənləşdirilməlidir, ideoloji əsas daha aydınlaşdırılmalıdır, tələb və təkliflər digər insanların da anlaya biləcəyi şəkildə aydın təqdim edilməlidir və digər bu tipli nüanslar. Bunun üçün də bir müddət xeyli zaman lazımdır. Təbii ki, gələcəkdə belə bir şey olacaq. Bilmirəm, mən burada iştirak edə biləcəm, eləməyəcəm. Məndən bəlkə ümumiyyətlə 10 il sonra yarandı, bəlkə daha tez yarandı. Bunu bilmirəm, amma bilirəm ki, olacaq və onun gec olması işi ləngitmir. Əksinə, bizim daha çox işləməyimizə, daha çox araşdırma etməyimizə kömək olur.